Cəbhədə şəhid yenə də Bakıda təşkil olunan rəsmi toplantı fonunda baş verdi. Cəbhədən snayperlərin çəkilməsi məsələsinə bugün Bakıda keçirilən NATO Parlament Assambleyasının seminarında da toxunuldu. Qəribəsi budur ki, snayperlərin çəkilməsini hər gün atəşkəsi ən azı 20 dəfə pozan Ermənistan tərəfi istəyib. Ümumiyyətlə, bu seminar qalmaqallı olub. Hüquq müdafiəçisi Leyla Yunusun Ermənistan nümayəndələrini yalanlaması da medianın diqqətindən yayınmayıb. Ləman Ələşrəf qızının reportajı. NATO Parlament Assambleyasının Bakıda keçirilən 86-cı seminarı bir neçə cəhəti ilə diqqət çəkirdi. Əvvəla xeyli fasilədən sonra ermənilər yenidən Bakıda göründülər və Dağlıq Qarabağ mövzusu ətrafında qalmaqala səbəb olan müzakirələrə qoşuldular. İkincisi, sapı özümüzdən olan baltalar bizə xatırlatdılar ki, düşmən ocaq başındadır, onu kənarda axtarmaq lazım deyil. Və nəhayət bu tədbir Qarabağ konflikti ətrafında müxtəlif fikirlərin toqquşması baxımından da maraqlı sayıla bilərdi. Beləliklə, bugün şəhərin mərkəzi otellərindən birində baş tutan tədbirin detallarına varaq. Qalmaqala səbəb olan ilk çıxışı kürəkənimiz hesab edilən Matthew Braize, ABŞ-ın Azərbaycandakı keçmiş səfir etdi. O bildirdi ki, Azərbaycan və Ermənistan prezidentləri hələ də Dağlıq Qarabağ münaqişəsinin həlli və qarşılıqlı kompromislərin əldə edilməsi üçün qarşılıqlı inamın lazım olan səviyyəsini əldə edə bilmirlər. Braize'nin Dağlıq Qarabağ münaqişəsinin həllində hərb variantından istifadə ehtimallarının azaldılması istiqamətində işləri davam etdirməyə çağırışını erməni qonaqlar alqışla və məmnunluqla qarşıladılar. Ermənistan nümayəndə heyətinin rəhbəri Naqapetyanın buradakı müzakirələrdə Dağlıq Qarabağ münaqişəsinin həllində tərəf olaraq Ermənistan və Azərbaycan yox, qondarma Dağlıq Qarabağ Respublikasının göstərilməsini israrla tələb etməsi də çox güman ki, bu çıxışın təsiri idi. Naqapetyan güman ki, Azərbaycan torpaqlarında da qonaq olduqlarını və günlərin bir günü işğal etdikləri əraziləri boşaldacaqlarını düşünməmişdi. Əks halda o, snayperləri təmas xəttindən geri çəkməklə bağlı Azərbaycan qarşısında tələb irəli sürməzdi. Ermənin mövzudan kənara çıxmasına Qüdrət Həsənquliyev biganə qala bilmədi. O ilk növbədə Matthew Braize-ni tənqid etdi. Mən əvvəldən Matthew Braize-nin mövqeyini sərt tənqid etmişəm. Təəssüf ki, yenə də bu mövqedə qalmaq zorundayam. Braize artıq müstəqil ekspert olsa da, yenə özünü ABŞ Dövlət Departamentinin əməkdaşı kimi aparır və oranın mövqeyini ifadə edir. Özünü yox. Cənab Braize, həyat yoldaşınız türk olduğuna görə ermənilər sizin Azərbaycanda bir ildən çox səfir olmağınıza imkan vermədi. Siz bunlardan nə ədalət gözləyirsiniz? İndi Ermənistan siyasətçilərində Rusiyadan heyvani qorxular. Onlar karyeralarından qorxurlar. Onlar qorxurlar ki, barış mövqeyi tutsalar, onlar sadəcə fiziki baxımdan məhv oluna bilər. Həsənquliyevə dəstək Milli Məclis sədrinin birinci mavini Ziyafət Əskərovdan gəldi. Sən gəlib mənim ölkəmdə cəhbə qurmuşsan. Özə deyirsən ki, snayperi bu yığışdır. Snayperini o vaxt yığışdıramam ki, çəkilərsən öz sərhədi var, Ermənistan-Azərbaycan sərhədi. Bəli, onda müzakirə edə bilər. Mən öz ərazimi düşməndən qorurum. Sən orada snayperin miyim? Bax, sən orada neymişsin? Maraqlıdır ki, tədbirdə erməni deputatlar Azərbaycanda Ermənistana qarşı düşmən ifadəsinin səslənməsindən də narahatlıq ifadə etdilər. Düzdür, onların cavabını Ziyafət Əskərov verdi. Dedi ki, məgər biz Ermənistana dost deməliyik, 20% torpaqlarımızı işğal edib, 1 milyon qaçqınımız var, hələ utanmaz-utanmaz da deyirsiniz ki, sizə düşmən deməyək. Amma Ziyafət Əskərov əslində ermənilərə sərf edən cavabı səsləndirdi. Yəni, sabah bunun ucundan tutub ucuzluğuna gedəcəklər ki, Azərbaycanda erməni fobiya var və s. Hərçəndə bunun əksini Leyla Yunus Cem Bol sərgiləyirdi. O, erməni qonaqlarla təkcə eyni cərgəni bölüşməmişdi. Bu, ola bilsin protokol qaydasıydı. Amma fasilədə ermənilərə Azərbaycanda siyasi məhbusların olmasına dair öz hesabatları əks olunan kitabçaları paylamasının protokol qaydasına aidiyyatı yox idi. Buna deyərlər Leyla Yunus qaydası.